ayağa dura bilmirəm. Bir ev vladım var. Heç bir yerdən köməyim yoxdur. Onun qoşu bizə baxır. Yemək verəndə yeyirik, verməyəndə acı yatırıq. Acınacaqlı durumda yaşayan Aytən Hacıyeva bildirir ki, o yataq xəstəsidir, bir övladı ilə birlikdə kirayədə qalır. Əlavə edir ki, maddi imkanı olmadığından qonşuların yardımı ilə dolanır. Yardım edilmədiyində isə övladı ilə birlikdə az qalır. Vətəndaş qeyd edir ki, bir müddət öncə övladının əməliyyatı üçün 900 manat borc pul alıb, hazırda isə ödəyə bilmir. Bundan əlavə kirayə qaldığı mənzilin pulunu da gecikdirdiyindən ev sahibi evdən çıxmalarını istəyir. Çarəsiz vəziyyətdə qalan ana ölkə başçısı İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və imkanlı şəxslərə müraciət edərək ona maddi yardım edilməsini xahiş edir. Atatürk prospekti, bina 37-də yaşayıram. 4 aydır ki, yataq xəstəsi olmuşam. Şəkərim çox yüksəkdir. Həm dedə, deyiləmə görə immunitetim zədim, hər bir şeyim çox aşağıdır. Ayağa dura bilmirəm. Bir evladım var. Heç bir yerdən köməyim yoxdur. Kirayanı vaxtında verə bilmirəm. Onu qonşu bizə baxır. Yemək verəndə yeyirik, verməyəndə acı yatırıq. Sizdən artıq dərəcədə xahiş edirəm. İlham Əliyev, Mervan xanım, səhiyyəmiz mənə kömək edin. Mən daha dözə bilmirəm. 4 ay yerdə yatıram. Ayağı dura bilmirəm, mən bir dəqiqə qalan çöllərdə aşqarla yaşayır. Mənim keçən ilə oğlumun əməliyyat olmaq üçün borca 900 manat pul götürmüşəm. İndi həmin pulu qaytara bilmirəm. Boş gəlsə hər gün üstümə davaya gəlir. Yəni, heç mən bir çörək ala bilmirəm. Nə də o borcu qaytara bilmirəm. Ayın 6-sı və yax dediyim kimi kirəmin vaxtıdır, ev yəsidir, ya ver, ya çıx. Sizdən artıq dərəcədə xahiş edirəm, mənə kömək edin.